Bu bir qaydadır sizin üçün. Ailə münasibətlərində məndən sizə yadigar qalsın. Məsələnin başqa tərəfi var. Məsələnin başqa tərəfi budur ki, sən, qulaq asın, sən mehriban davran, mərhəmətli davran, mənəviyyatın artacaq. Mənəviyyatın artacaq. Mənəviyyatın artmasının nuru sənə əzəmət verəcək, xüsusi əzəmət verəcək. Və o əzəmət səbəbi olacaq ki, cəmaat sənə cəsarət eləməsin. Bax, belə bir şey də var amma ortada. Laf alçaqlar cəsarət tapacaq, sənə zülm eləyəcək. Amma sən mehriban olsun, Allah sənə bir əzəmət verəcək ki, qəlblərində sənə qarşı ehtiram yaranacaq və çəkinəcəklər səndən, baxmayaraq ki, sən mehribansan. Bax, bu qaydanı yadda saxlayın və təcrübə eləyin. Düzdür, bəziləri sənin mərhəmətindən sui-istifadə edib sənə zülm eləməyə çalışacaq. Amma axı cəmaatın hamısı ilə alçaq deyil. Cəmaatın az bir qismi ilə olar. Xüsusilə də ailədə mehriban olduqca Allah da ürəklərinə xof salır. O şeyi ki, sən göz ağartmaqla eləmək istəyirdin, özü təsdiq eləməyə, qışqırmaqla, bağırmaqla, sən mehriban ol, nuraniyyətin artsın, Allah sənin əvəzindən o qışqırmaqla xof salacaqdın, onu Allah özü salsın ürəklərinə. Sənə ehtiram yaratsın onların qəlbində. Bir nəfər Muaviyə birinə dedi, Həzrət Əlinin sahabəsi dedi, mənə Əlidən danış, Əli necə idi? O da qəşəng vəsf eləyir Həzrət Əlini, deyir, o bizlə deyib gülərdi, zarafat eləyərdi, oturardıq bir yerdə, çörək yerdi, deyərdi, gülərdi, zarafat eləyərdi, amma onun übuhətindən, əzəmətindən çəkinib ona söz deyə bilmirdi. Ondan sonra deyir, bizim ondan qorxmağımız sənin Muaviyədir. Sənin ətrafın səndən qorxmağı kimi deyildi. Səndən ona görə qorxurlar ki, birdən əyri bir şey eləyərəm, boynumuzu vurar, bizi öldürər, qətlə yetirər. Amma biz elə deyildi. O bizə mərhəmət göstərirdi. Allah ona elə əzəmət vermişdi ki, o nə qədər mehriban olduqca biz də onun əzəməti bürüyürdü və cürət eləyib ona rahat söz deyəmirdi. Hərçən özü şərait yaradırdı. Və bu da var həyatda. Belə bir qayda da var. Kim Allahdan qorxsa, nə qədər mehriban olsa, Allah qəlblərə onun ehtiramını salar. İnanın, qızıl qaydalar deyirəm sizə. Öz sözüm deyil, deyə bunları özüm oxuyanda o qədər ləzzət alıram ki, sizə çatdırmaqdan da zövq alıram. Sən mehriban ol, ailə ön sənə başqa şəkildə ehtiram eləyəcək. Sənin əzəmətin qəlblərinə təsir qoyacaq. Allah bu əzəməti sənə verəcək. Bu ümumi məsələ. Bu ümumi məsələ. İkinci məsələ nədir? İkinci məsələyə də bir qədər səbr eləyin, sözümü bitirim. İkinci məsələ budur ki, ata və ana ailədə uşaqlara mehriban olmalıdırlar. Digər tərəfdən, uşaqlar da ata-anadan çəkinməlidirlər, razısız da ata-anadan çəkinməsə nə istəyər eləyər. Bu yandan deyir, şiddətli şəkildə mehriban ol, bu yandan da uşaqlar ata-anadan çəkinməlidirlər. Uşaq ata-anadan çəkinməlidir, amma bu mənada yox ki, səhv eləyən kimi vuracaq məni, qışqıracaq mənim üstümə. Göz ağardacaq mənə, yox. Bəs necə? Necə eləyək ki, eyni halda mən mehriban olum, eyni halda məndən çəkinsinlər. Eyni halda ana mehriban olsun, eyni halda anadan çəkinsinlər. Yolu çox sadədir, amma çox əməl eləmir. Yolu çox sadədir. Ata-analar hamısı istəyir uşaqları tərbiyəli olsunlar, amma ən mühüm məsələyə, sadə məsələyə əməl eləmirlər. O nə yoldur? Bax, buna qulaq asın. Ailəlilər də qulaq asın, ailə qurmayanlar da qulaq asın. Ata da, ana da uşaqlara mehriban olsun, amma uşaqlar atadan da, anadan da çəkinsinlər ki, xilaf iş görməsinlər, onun yolu budur ki, ana, atanın əzəmətini uşaqlara aşılasın. Ata, ananın əzəmətini aşılasın. Təlqin eləsin uşaqlara. Ana desin ki, ana, uşaqlar ata gəldi ya, ata gəldi evə. Özünüzü yığışdırın, ata gəldi. Elə şəkildə desin ki, elə bir xüsusi bir hadisə baş verib. Ata özü isə mehribandır ya, ata mehribandır. Ata gəlir, deyir, necəsiniz, nə var, nə yox, nə inirsiniz, gülə-gülə, əlində bir hədiyə gətirib filan. Amma ana bu yandan deyir, ata gəldi. Əzəmət yaratsın. Əzəmət yaratsın. Ana atanın əzəmətini uşaqda formalaşdırsın. Baxmayaraq ki, ata mehriban olsa, ana belə davransa, uşaq ataya əzəmətlə yanaşacaq. Ata qışqırmır, qaşqabaqlı deyil, gülər üzlə evə daxil. Amma ana bu yandan deyir, ayağınızı uzatmayın, ata gəlib. Özünüzü yığışdırın, elə oturun, evin sahibidir, evin başçısıdır. Bunu ana eləsin,
Bu yandan da oturublar süfrədə, ata da həminişi anası barədə görsün. Oturublar süfrədə yemək yiyiblər, ana qalxır süfrəni yığışdırmağa. Ana qalxır süfrəni yığışdırmağa, ata qızına göz eləsin ki, anan dur da, dur kömək elə. Qoyma oya. Ana razıdır, gülər üzlə eləyir. Deyir, yox, siz əyləşin, mənə xoşdur, mən sizə xidmət eləyim. Amma ata buradan anaya ehtiram yaratsın. Desin ki, olmaz ki, anan süfrə yığışdırsın, siz oturasınız. Mehriban valideynlərdən çəkinməyin yeganə yolu budur ki, ata anaya ehtiramı təlqin eləsin, ana ataya ehtiramı təlqin eləsin övladlara. O analara mən bax xəbər verirəm, o analar ki, uşaqlarının gözü qarşısında ata, həyat yoldaşlarına, yəni uşaqlarının atasına hörmətsizliyi eləyirlər, uşaqlarını əxlaq dərsinə göndərməsinlər, xeyri yoxdur. Heç bir əxlaq dərsinin ona xeyri yoxdur. Ana, ataya hörmətsizlik elədi uşağın yanında, sonra get 100 dənə hədis danış. Xeyri yoxdur. Xeyri yoxdur. Düzəlməyəcək. Düzəlməsi üçün onda özü titanik belə səylər göstərməlidir. Onlar istisna düzəlməyəcək, mütləq mənada 99% hallarda düzəlməyəcək. Gəlir deyir, qızım hicaba riayət eləmir, dindardır. Hicaba riayət eləmir, iffətə riayət eləmir. Birinci sual budur ki, ay ana, sən ki deyirsən, qızım mən dindaram, qızım dinə əməl eləmir, hicaba riayət eləmir. Qızın yanında atasını kiçiltmirsən, bəli, vəssalam. Bunun nəticəsidir. Bunun nəticəsidir. Səhv münasibət qurmaq bunun nəticəsidir. Ata da mehriban olmalıdır, ana da mehriban olmalıdır. Bəs onda çəkinməyəcəklər axı. Bəs ana nə üçündür? Ana nə üçündür? Ana bu məsələdə onun üçündür ki, atanın hörmətini artırsın uşaqların yanında. Ata da ananın hörmətini artırsın. Hey tövsiyə eləsin ki, ehtiyatlı olun, ananın rəyini sındırmayın. Amma atalar var ki, deyir, üzr istəyirəm, fikir vermə ona, əsas mənəm. Fəxr eləyir, uşağı təşviq eləyir ki, ananı təhqir elə, ondan zövq alır. Rəqabət mühiti yaradır ki, onu çox istəmə, məni çox istə. Bu nə yanaşmadı övladım? Bu kökündən səhv yanaşmadı. Mən tövsiyə edirəm ailə qurmayan cavanlara. Ailə qurmayan cavanlara tövsiyə edirəm qız ərə gedəndə, ailə qurmaq istəyəndə oğlanın evinə baxsın, görsün ki, oğlanın atası anasına məhəbbət göstəribsə, ona ərə getsə bilsin ki, o oğlan da buna hörmət göstərəcək. Oğlan da qız alanda baxsın ailəsinə. Görsün, qızın anası atasına ehtiram göstəribsə, bu qız buna ehtiram göstərəcək. Bunlar vacib qaydadır. 90% hallarda belə olur. Mən sizə meyyarlar təqdim edirəm. Məsləhətxanada oturmuşsunuz, pulsuz məsləhətlər verirəm sizə. Yəni, heç nə dəvəzində istəmirəm. Rahatda oturun, qulaq asın, əməl eləyin. Get söz psixologun yanına, xeyli pul istəyəcək sizdən bu məsləhətlər üçün. Mən elə dua elə söz kifayətdir. Mən zəmanət verirəm ki, belə ailə qursuz, ailə öz möhkəm olacaq. Bəzində dindar ailələr var, dini bəhanə eləyib sərt deyilir. Allahın buyurduğu budur, dur namaz qıl, Allahın bu sərt şəkildə bunu deyir. Amma sən xoş əxlaq ol, mehriban ol, özü əməl eləyəcək. Cəza qorxusundan olmasın, cəzalandırmaq qorxusundan olmasın. Qoyun, elə şərait yaradın ki, uşaq səhv eləyəndə gəlsin, özü desin ki, mən səhv eləmişəm, səndən çəkinməsin. Sən də onun müqabilində ona mükafat ver. Onu təşviq elə, onu cəzalandırma. Ana desin ki, ata gəldi, ata gəldi. Bu mənada yox ki, canavar gəlib evə, parçalayacaq sizi. O mənada yox. Ata gəldi, yəni ehtiram yaratsın. Ata özü də gülər üzlə gəlsin. Necə söz, neynirsiniz, mən yox olamayanda necə idi? Ata da deyəndə ki, amandı, ananı istəndirməyin. Bu mənada yox ki, istəndirsiniz, qışqırağı götürəcək, qonşunun qulağı batacaq. Belə o, bu mənada yox. Bu mənada yox. Ana özü mehribandır. Ata tövsiyə eləsin, tapşırsın. Belə ailə olarsa, işarə ilə uşaqlar hər şeyi başa düşəcək. Ata deyəcək ki, mənim xoşum gəlmir, 2 saat televizora baxırsınız. Bir dənə bunu deyəcək, durub özünü yığışdıracaq. Mənim xoşum gəlmir namazı vaxtından gec qılanda, ehtiramına durub namazını qılacaq. Mənim xoşum gəlmir dərs sözü axşama saxlayırsınız. Elə xoşum gəlmir sözünü eşitməklə bu mühitdə. Uşaq islah olunacaq, düzələcək. Bu ondan çəkindirsin, o bundan. Ana atadan, ehtiyac olmasın bu
kərəsi özündən qorxutsun cəmat. Eğer elə olmayanda onda başlayır hakimiyyətini zorla təsdiq eləməyə. Yox, bu bursa ona şəxsiyyət versə, bu da göz ağartmağa ehtiyac olmaz.